Səhiyyə Nazirliyi Fəracov adına Elmi Tədqiqat Pediatriya İnstitutunun pediatri Nigar Cəfərova Səhiyyə Nazirliyinin rəsmi saytına müsahibə verib. Həkim bildirib ki, peyvənd qızılcaya qarşı güclü immunitet yaradır və yoluxma riskini aradan qaldırır. Kəskin respirator virus infeksiyaları kəskin yoluxucu virus xəstəliklərini özündə birləşdirir. Bu xəstəliklər zamanı əsasən yuxarı tənəffüs yollarının seliklik qişrası zədələnir, deyə Nigar Cəfərova açıqlayıb. Səhiyyə Nazirliyinin pediatri kəskin respirator virus infeksiyalarının əlamətləri sırasında hərarətin yüksəlməsi bir çox hallarda öskürək və zökəmlə müşahidə olunduğunu bildirib. Həmçinin həkim uşaqda halsızlıq, əzələ və oynaq ağrıları, yuxu pozğunluğu, kataral əlamətlər, boğaz ağrısı, burun tutqunluğu və burun axması kimi halların olmağından bəhs edib. Adətən kəskin yoluxucu virus xəstəlikləri başlandığı andan etibarən 7-10 gün sonra keçib gedir. Nigar Cəfərova deyib ki, kəskin respirator virus xəstəliyi ilə yoluxan uşağın ictimai yerlərdə olması tövsiyə edilmir. Onların xəstələrlə təması mümkün qədər məhdudlaşdırılmalı. Səhiyyə rəsmisi bol mayenin içilməyinin, xəstənin qaldığı otağın havasının tez-tez dəyişdirilməyinin vacibliyinə diqqət çəkib. Nazirliyin əməkdaşı viruslardan qorunmaq üçün gigiyenik qaydalara riayət etməyin, xüsusən də əlləri doğru yumağın vacibliyini vurğulayıb. Sonda Nigar Cəfərova qızılca əleyhinə peyvəndin doğru intervalda vurulmağının vacibliyindən danışıb.